Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman şəxslərin öz iradəsi ilə tərk edə bilmədiyi saxlama yerlərinə əvvəlcədən xəbərdarlıq etmədən baş çəkmələr keçirib. Bu barədə Ombudsman aparatından məlumat verilib. Ombudsman tərəfindən beynəlxalq və milli hüquq normalarının tələbləri əsasında keçirilən növbəti baş çəkmə çərçivəsində bir çox təqsirləndirilən şəxs, o cümlədən Azərbaycan-Ermənistan dövlət sərhədinin Laçın sərhəd keçid məntəqəsində saxlanılaraq həbs edilmiş Vardanyan Ruben Karlenovic də qəbul edilib.